IFS-də Respublikasına işgüzar səfər çərçivəsində Azərbaycan Respublikasının xarici işlər naziri Ceyhun Bayramov AİT-in daimi şurasının xüsusi iclasında çıxış iştirak edib. Çıxışında nazir Ceyhun Bayramov Azərbaycanın AİT-ə verdiyi önəmi, heçinkə qonaqlıqdan başlayaraq AİT-in əsas sənədlərində təsbit olunmuş prinsiplərə hörmət və ciddi riayət edilməsinin əhəmiyyətini vurğuladı. Ermənistanın Azərbaycana qarşı təcavüzü, son 28 illər ərzində münaqişənin həlli üzrə sərgilədiyi qeyri-konstruktiv yanaşma bu ölkənin 44 günlük müharibə zamanı Azərbaycan janın mülki hərəsini qarşı törətdiyi cinayətlərə daxil olmaqla törətdiyi müharibə və insanlıq əleyhinə cinayətlərə diqqət çəkib. Hazırki mərhələdə işğal faktorunun aradan qaldırılması ilə Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılması imkanının yarandığı, bunun hər iki ölkənin suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığına hörmət əsasında mümkün olduğunu diqqətə çatdırıldı kursda həmçinin Azərbaycan-Ermənistan arasında sülh sazişinin imzalanmasının mümkünlüyünə toxunuldu. Nazir Ceyhun Bayramovun çıxışına cavab olaraq ATƏT-in iştirakçı dövlətlərinin əksəriyyətinin daimi nümayəndələri çıxış etdilər. Çıxışlarda 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatın imzalanmasından sonra bölgədə vəziyyətin sabitləşməsinin önəmi və bunun davamına ehtiyacın olması, sülhün möhkəmləndirilməsi üçün növbəttə addımların atılmasının əhmiyəti, üçtərəfli bəyanatda irəli gələn məsələlərin icrasının vacibliyi, yüksək səviyyədə siyasi dialoqun bərpasına ehtiyac, müharibədən sonraki dövrdə inam və etimat quruculuğu tədbirlərinin həyata keçirilməsinin zəruriliyi, habelə humanitar tədbirlərin həyata keçirilməsi və bu istiqamətdə əməkdaşlığın əhmiyəti, regionda iqtisadi və nəqliyyat bağlantılarının açılmasının önəmi, Azərbaycan Ermənistan sərhədinə baş vermiş son gərginliyin danışıqlar yolu ilə həllinin vacibliyi vurğulandı. Görüş zaman Ceyhun Bayramov Ermənistan nümayəndəsi tərəfindən Azərbaycanə qarşı səsləndirilən əsassız ittihamları cavablandırdı. Xarici işlər naziri Ceyhun Bayramov Avstriya işgüzar səfəri çərçivəsində Avstriya Azərbaycan ticarət palatası, Avstriya Azərbaycan əməkdaşlıq şurasının nümayəndələri ilə görüşüb. Görüşdə nazir müzakirədən sonra regionda yaranmış yeni reallıqlar, işğaldan azad edilmiş ərazilərimizin bərpası və yenidən qurulması, qeyd olunan ərazilərdə yeni texnologiyaların tətbiqi ilə yaşıl enerji zonasının yaradılması, ağıllı şəhər və ağıllı kənd layihələri barədə məlumat verdi. Avstriya şirkətlərinin qeyd olunan layihələrdə iştirakının mümkünlüyü qeyd olundu və bu xüsusda konkret təşkilərin irəli sürülməsi məsləhət görüldü.